Mədəniyyət təqviminin əlamətlər günlərindən biri də 15 aprel Beynəlxalq Mədəniyyət günüdür. Bu tarix 1935-ci il aprelin 15-də Vaşinqtonda bədii elmi müəssisə və tarixi abidələrin mühafizəsi və qorunması haqqında imzalanmış müqavilə ilə əlaqədardır. O vaxtdan etibarən dünyanın bir çox ölkəsində 15 aprel Beynəlxalq Mədəniyyət günü kimi qeyd olunur. Dünyanın ən qədim xalqlarından olan Azərbaycan xalqı özünün tarixi, maddi mədəniyyət abidələri, zəngin ədəbiyyatı, incisənəti və musiqi mədəniyyəti ilə bugün beynəlxalq aləmdə tanınır. Milli və ümumbəşəri mədəniyyəti çox dərindən bilən və mədəniyyəti xalqın böyük sərvəti adlandıran xalqımızın böyük oğlu Heydər Əliyev demişdir. Yüksək mədəniyyətə malik olan xalq həmişə irəli gedəcək, həmişə yaşayacaq, həmişə inkişaf edəcəkdir. Mədəniyyət, bəşəriyyətin topladığı ən yaxşı nümunələrlə xalqları zənginləşdirir. Mədəniyyət dedikdə muzeylərimiz, kitabxanalarımız, ədəbiyyatımız, folklorumuz, ana dilimiz, muğamımız, kinomuz, teatr sənətimiz, tarixi abidələrimiz, xalça sənətimiz, mimarlığımız, təsvirincə sənətimiz, heykəltaraşlığımız, miniatür sənətimiz və başqa sahələr göz önündə canlanır. Kitab-ı Dədə Qorqud eposu, Xəqani Nizami duhası, Füzuli dünyası, Əcəmi Naxçıvani sənəti, Gəmi Qaya rəsimləri, Qobustan, İçəri şəhər, Atəşgah, Əshab-ı Kəf abidə kompleksləri, Nəsimi, Vaqif, Cavid, Mirzə Cəlil, Müşfiq, Səməd Vurğun, Aşıq Ələsgər, Bəxtiyar Vahabzadə, Məmməd Araz, Ədəbi Bədii Düşüncəsi, Bəhruz Kəngərli, Əzim Əzimzadə, Səttər Bəhlulzadə, Mikail Abdullayev, Tahir Salahov, Toğrul Nərmənbayevun Rəng Düzümü, Üzeyir Həcibəyli, Qara Qarayev, Fikrət Əmirov, Niyazi, Rəşid Behbudov, Tofiq Quliyev, Müslim Maqamayev, Arif Məlikovun Musiqi Dünyası. Bir sözlə, bütün bu kimi bir çox dəyərli mədəniyyət xəzinələrimiz Ulu Öndərimiz Heydər Əliyev tərəfindən yüksək qiymətləndirilmiş və daim onun diqqət mərkəzində olmuşdur. Azərbaycan mədəniyyəti bugün dünyanın ən böyük mədəniyyət təşkilatı olan UNESCO ilə sıx əməkdaşlıq edir. Azərbaycanın mədəni dəyərləri bu qurum vasitəsilə dünyada təbliğ olunur.